Salam, hörmətli icracilər. Sami Əfəndinin elədiyi hərəkət dövlət qurumlarına ibrət olmalıdır. Dövlət qurumlarına nəticə çıxartmalıdır. Məsələ burasıdır ki, hörmətli icracilər, mən özümdə əlilliyi olan şəxsəm, əlillik arabasında düzdür, müharibədə olmamışam. Amma mənim Sovet vaxtı ermənilər əlillik eləyib. Nəyə görə bunu deyirəm? Sami Əfəndinin elədiyi hərəkətə görə bizim şəhid ailələri, bizim belə deyək də, qazilərimiz qəzəbləniblər. Düzdür, onun elədiyi hərəkət yaxşıdır, düzgün eləmir. Mən də onu qınayam. Həm bir vətəndaş kimi, həm əlilliyi olan şəxs kimi. Hörmətli icracilər. Amma dövlət qurumları daha çox qınanmalıdır. Niyə? Onu qeyd edir. Ona görə qınanmalıdır ki, hörmətli icracilər, dövlət qurumları, aidiyyəti qurumları kimi hara göndərdiyini bilməlidir. Əgər beynəlxalq tədbiri varsa, mütləq o təcrübəli adam göndərməli. Bilirsiniz, incəsənət sahəsi deməyək də, musiqi deməyək. Bizim təhsilimiz var, bizim iqtisadiyyatımız var, digər belə sahələrimiz var ki, hansı ki beynəlxalq tədbirlər olur. O təcrübəli adam göndərməli. Bu Sami Əfəndilər nəticə çıxartmalıdır dövlət qurumları. Təcrübəsiz adamlar hər yerə göndərmək olmaz. Hörmətli icracilər, bir absurddur. Ona görə hesab edirəm ki, dövlət qurumları daha çox qınanmalıdır bu məsələdə. Sami Əfəndidən, hörmətli icracilər. Mən özüm 2 yaş yalanlıq olanda Sovet vaxtı, mən özüm 1981-ci ildən anadan olmuşam. 2 yaş yalanlıq olanda mənim başımın arxa nahiyəsində çıban çıxıb. Orada erməni həkim əməliyyat edib. Parkinqada mənim nerv sistemə toxunub, əlil olmuşam, hörmətli icracilər. Ondan sonra valideynlər neçə də həkimi göstərib, özüm də gedmişəm belə olduğum zaman valideynlərdən sonra belə deyək də. Hamısı onun nəticəsidir deyir, hamı deyir ki, səhv əməliyyat olub, səhv əməliyyatın nəticəsidir. Nəyə görə bunu deyəm? Mən indi 44 yaşım var. Mən bu əməliyyat qəzəbimi belə deyək, söndürə bilmirəmsə, bizim şahidlərimiz təzə rəhmətə gedib, Cəmil Beşirdir, belə deyək. Bizim qazilərimiz təzə qazi olub, Cəmil Beşirdir. Onların qəzəbi sönmədiyi halda Sami Əfəndinin elədiyi hərəkət təbii ki, qınanası bir şeydir. Hörmətli icracilər, əsas məsələ